şeydi. Pis şeydi. Bəli, bəli. Niye pis şeydi? Məncə cəmiyyət içində işlənən söz deyil o, söz deyil o. Yox, cəmiyyət içində yox, mən indi sənə sual verirəm də. Nə olan şeydi, yəni bunu açıqlamaq istəyərdim səndə. O məncə ailədə, mən belə başa düşürüm, ailə daxilində olan bir şeydi. Yəni, ər-arvad arasında. Belə düşünürsən ki, kişi arvadından başqa heç kimlə yaxınlıq eləyə bilməz. Yaxınlıq eləyə bilər, ancaq mən elə şey pis baxıram. Sən ümumiyyətlə heç vaxt başqa biri heç vaxt görüşməmsən? Heç ömür boyu? Heç, 22 ildən mən hələ elə iş görməmişəm. Heç seksin başqa olmamışsan? Yox, yox. Bəs ürəyin istəmir? Ürəyim istəyir, ancaq pis baxıram ona görə. Mən ürəyim ancaq ailəmlə istəyə bilər. Gələcəkdə ailə həyatı quraram, onda. Yəni, subaysan da belə baxırsın. Yəni, 22 ildə heç vaxt insanla bulmamışsan. Yox, yox. Ümumiyyətlə, heç fikirləşməmişsən, dadına baxın, bəlkə yaxşı. Yox. Yəni, onda belə düşünürsən ki, hər kəs belə çox məşğul olur. Yox, mən hər kəsin adından danışa bilmərəm, necə deyim, o sonradan mənə deyirlər, bu nə danışır? Mən şəxsən özümdən deyirəm ki, mən elə şey...